Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. İmmunizasiya ehtiyacı üçün ölkə daxilində aktiv məlumat kampaniyası daha da aktiv davam edəcək. Koordinasiya Şurasının bugünkü iclasında 25 martdan etibərən 65 yaşdan yuxarı vətəndaşların peyvənd oluna biləcəkləri qeyd edildi. Son günlərdə epidemioloji vəziyyətin pisləşdiyi və gündəlik yeni yoluxma hallarının artdığı, bu səbəbdən tövsiyələrin icrasına nəzarətin gücləndiriləcəyi qeyd olundu. Ümumdünya Səhiyyə Təşkilatı Gürcüstanda tibb bacısının ölümü ilə bağlı işi araşdırır. Ümum Səhiyyə Təşkilatının direktor köməkçisi baş verənlərin təəssüf doğurduğunu, peyvəndlə əlaqəli bütün halları araşdırdığını söylədi onun sözlərinə görə. Peyvəndin faydaları potensial yan təsirlər nəticəsində yarana biləcək risklərdən çoxdur. Yalnız Dünya Səhiyyə Təşkilatı deyil, həm də Avropa Dərman Agentliyi bütün xəstələrin tarixçəsini, mövcud olan bütün dəlilləri diqqətli öyrəndi və çox ciddi, nadir hallarda peyvəndlə əlaqəli ola biləcəyi qənaətinə gəldi. Pandemiyanın qarşısını almaq üçün peyvəndlə paralel olaraq hələ də maska taxmaq lazımdır. Mütəxəssislər vətəndaşları bu tələbə ciddi əməl etməyə çağırırlar. Paralel olaraq, Maçavariyan küçəsindəki sürüşmə prosesləri ilə bağlı ilkin nəticə müstəqil ekspertlər tərəfindən dərc edildi. Mütəxəssislərin dediklərinə görə araşdırmaların nəticəsində çatın dərinliyinin ilkin qiymətləndirmə zamanı göründüyü kimi 10 deyil, 18 metr olduğu qeyd olundu. Eyni zamanda institut rəhbəri Tia Gogoladzenin dediyinə görə, hava kamerası sürüşmə kütləsinin 24 saat ərzində 5 cm artdığını aşkarladı. Bu da sürüşmə proseslərinin dayandırılması barədə qərarların ən qısa zamanda verilməli olduğu anlamına gəldi. NDI tədqiqatı nəticələrini dərc edir. Respondentlərin 23%-i Gürcü Ardusun fikirlərinə ən yaxın olduğuna inanır. 7%-i isə fikirlərinə ən çox milli hərəkatı yaxın olduğunu adlandırır və digər partiyalar cəmdə 7% yığır. Hətta 40%-i heç bir partiyanın fikirlərinə yaxın olmadığına inanır. Eyni zamanda Milli Demokratiya İnstitutunun direktoru deyir ki, ölkədəki mövcud siyasi böhran fonunda siyasətçilər əhalinin üzləşdiyi problemlərin həllinin özlərinin əsas prioriteti olduğunu sübut etməlidirlər. Anketə görə vətəndaşlar peyvənd məsələsini şübhə ilə yanaşır. Aşılarda hökumət tərəfindən pandemiya rəhbərliyini qiymətləndirməyə davam etdirirlər. Sorğu 17-24 fevral tarixlərində Gürcüstanın hər yerində telefon danışığı vasitəsilə aparıldı. Respondentlər təsadüfi şəkildə seçildi, sorğunun orta səhv etdi. Müsbət mənfi 1,4%-dir. Christian Danielson'un Gürcüstana dönməsi və hakim komandada və müxalifətdə danışıqlar prosesini bərpa etməsi gözlənilir. Tərəflər vasitəçinin iştirakı ilə müzakirənin yenidən başlamasını alqışlayırlar. Charles Michel'in xüsusi nümayəndəsinin səfəri həftə sonu gözlənilir və razılaşmanın bu dəfə hələ də əldə olunacağına ümid olunur. Gürcüstan prezidenti İsveç diplomatının geri qayıtması qərarını alqışlayır. Salim Üzrabüşvili bu barədə Twitterda yazır. Təşəkkürlər, cənab prezident. Bu, Avropa İttifaqının heç bir yerə getməyəcəyinə dair güclü bir işarədir. Biz cənab Danielsonun qayıtmasını gözlərkən bir daha bütün tərəflər ölkəni birinci yerə qoymağa və depolarizasiya, kompromis və birlik üçün çalışmağa çağırıram, dedi Üzrabüşvili. Hökumət və müxalifət növbəti görüşlər gözlərkən keçmiş baş nazir siyasətə qayıtdığını elan edir. Planlar nədir və Georgi Qaxaryanın komandasında kimlərin olacağı bu mərhələdə dəqiqləşdirilməyib. Hazırda siyasi gündəm üzərində işləyirəm deyə Qaxarya Twitterdə yazdı. Sosial şəbəkədə Gürcüstanın siyasi qütbləşməni aradan qaldırması və Avropa gələcəyi üçün həqiqi bir gündəm hazırlaması lazımdır deyə oxuyuruq bəyanatda. Prokurorluq Qaxa Sabanadze və daha bir neçə nəfərin mümkün izlənilməsi ilə bağlı istintaq başlatdı. Agentliyin açıqladığı məlumata görə ictimaiyyəti məlumatlarına əsaslanaraq 2021-ci il 22 mart tarixində ayrı-ayrı dövlət məmurları tərəfindən xüsusi ünsiyyət sirlərinin pozulması və vəzifələrindən istifadə edərək vəzifə səlahiyyətlərindən sui-istifadə halları barədə istintaq başladıldı. Prokurorluğa görə istintaq Gürcüstan Cinayət Məcəlləsinin 158-ci maddəsinin 4-cü hissəsinin B bəndi və 333-cü hissəsinin 1-ci hissəsi ilə cinayət əlamətləri ilə başladıldı.
Daxili İşlər Nazirinin müavini Qaxa Sabanadze qeyd etdiyimiz kimi istifa etdi. Bu barədə sosial şəbəkədə yazdı. Bu yaxınlarda mətbuatda gedən xəbərlərə cavab vermək və illərlə dövlətə xidmət etdiyimi və qanuna riayət etdiyimi vurğulamaq istəyirəm. Yuxarıda göstərilənləri nəzərə alaraq istintaq prosesinə inamın təmin edilməsi üçün istifa edirəm, deyə Sabanadze bəyanatında qeyd edir. Maliyyə Nazirliyinin gəlirlər xidmətində fiziki şəxslər üçün yeni bir xidmət aktivləşdi. Vətəndaşlar vergi ödəyicisi kimi artıq elektron qeydiyyatdan keçə bilərlər. Aktivləşdirmək məqsədi ilə web saytına qeydiyyatdan keçmək ilə yanaşı digər elektron xidmətlər də aktivləşdiriləcək. Video zəng vasitəsilə isə mümkün olacaq istifadə səhifəsini aktivləşdirmək, parolu bərpa etmək və göstərilən telefon nömrəsini dəyişdirmək. Bu siz 18.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.